Salam dəyərli izləyicilər, kanalıma xoş gəldiniz. Bugün sizlərlə asan limonlu keks resepti bölüşürəm. 4 ədəd yumurtanın üzərinə 1 stəkan şəkər tozu töküb mikser ilə çöpürüb ağarana qədər qarışdırıram. İçərisinə 1 stəkan süd, 1 stəkandan 2 barmaq aşağı duru yağ əlavə edib biraz daha qarışdırıram. Sonra bir limonun qabığını içərisinə rəndələyirəm. Yarı hissəsinin suyunu sıxıb içərisinə əlavə edirəm. Üzərindən 2 stəkan un əlavə edib 1 ədəd qabartma tozu, zövqə görə vanilya əlavə edib mikserlə qarışdırıram. Xəmir artıq hazırdır. Bişirəcəyim qabın içərisini çörək yağı ilə yağlayıram. İçərisinə xəmiri əlavə edib 170 dərəcə qızdırdığım sobada qoyuram bişməyə. Təxmini 25-30 dəqiqə ərzində bişir. Budur, artıq asan hazırlanan keksimiz hazırdır. Çox dadlı, çox ləzzətli alınır. Qoxusu da çox gözəl gəlir. Kəsib yumuşaqlığını və qabarmasını sizə də göstərmək istəyirəm. Baxın, görürsünüz, çox yumuşaqdır, çox da yaxşı qabarıb. Bugünlük də məndən bu qədər olsun dəyərli izləyicilər. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmazsanız çox sevinərəm. Yeni video reseptlərlə görüşmək üzrə inşallah. Allah'a əmanət qalın.